Nigar Veysalova Bakı Dövlət Universitetindən məzun olub. Oxuduğu 4 il ərzində əlaçı olub və buraxılış imtahanlarını uğurla verməklə yanaşı, artıq magistraturaya da daxil olub və bütün uğurları cəmi 19 yaşında əldə edib. Bir çox məsələdə yaşıdlarını qabaqlayıb. 4 yaşımda olanda yazmağı, oxumağı bilirdim. Ona görə imtahan verdim və imtahan nəticəsində məktəbə götürüldüm. Bütün müəllim heyəti, çox peşəkar müəllim heyəti var. Onlarla birlikdə həqiqətən oxumaq, onların verdiyi təhsil həqiqətən mükəmməl idi. Birinci əlbəttə hər biri təcrübəli gəlirdi onlara. Təzə-təzə heç biri bilmirdi. Daha sonralar öyrənəndə onlar hər biri təcrüblənirdilər. Hələ məktəbdəykən kimya və biologiya Nigarın sevimli fənləri olub. 14 yaşında istedadlı qız kimya fakültəsinə daxil olub. Özünün də dediyi kimi, əvvəldə oxumaq asan olmasa da o, hər şeyin öhdəsindən gəlib. Yaxşı nəticənin sirrini də çox oxumaqda görmürəm. Oxumaqdan daha çox inanaraq oxumaq lazımdır. Uğur qazanmaq üçün əvvəlcə inam, daha sonra yəni, bu yolda daha çox çalışmaq, əzmkarlıq lazımdır. Və əlbəttə ki, dəstək lazımdır. Yəni, mənə valideynlərimin çox böyük dəstəyi olub. Nigarın oxumaqdan başqa da maraqları, məşğuliyyəti var. Uşaqlıqdan şahmat oynamağı sevir. Şahmat həyat kimi bir oyundur. Həyatda apardığımız mübarizələr, məqsədli şəkildə irəlləmə və məqsədli şəkildə irəlləsək, əgər biz çata bilərik bütün arzularımıza. Bugün Nigar magistraturaya qəbul olmasını həyatının ən böyük uğuru hesab edir. Yeri gəlmişkən, öz ixtisası üzrə o, Respublikada ən yüksək bal toplayıb. Magistraturada Nigar Azərbaycan Milli Elmlər Akademiyasında nanomateriyalların kimyası istiqaməti üzrə təhsil alacaq. Gələcəkdə elmlə ciddi məşğul olacağını deyən Nigar Veysalova ölkədə yeni elmi nailiyyətləri inkişaf etdirmək niyyətindədir. Eyni zamanda gənc qızın planlarına şəxsi biznesini yaratmaq da daxildir. Nailə Həsənova, Leyla Qurbanova, İlkin Mehdiyev, CBC.